Salam aleyküm izleyiciler, Mehmet TV kanalına hoş geldiniz. Bildiğiniz kanala abone olun ve videoları beğenmeyi unutmayın. Bilmiyorum, biz sabırsız bazanda sizler için çekim işlemeye gelmişik. Görürüz şimdi yağış yağır, hava biraz soyuqdur. Bazarda da adam azdır. Bazarda bu kadar sizler için çekilişler eləyərik. Şimdi usta burada samuvar düzeltir, onu sizler için çekerik. İnşallah bakarsınız, sizler de kanala abone olun ve videoları beğenmeyi unutmayın. Siz düzdür, biraz bazarda səsküyü deyil. Mahnı koyurlar, mahnı koyur, üzüldü sayarsın buna da göre. Yani bazar da bildiğiniz bazar nefer olacak. Hala bu yaxşı yeridir. Çeçer sizler için video çekilişler eləyip, paylaşımlar eləyip. Birisi TikTok'a da keçin ve TikTok'dan da kanala abone olup ve videoları beğenebilirsiniz. Biz de sizler için bazarınızda kadar video çekilişler eləyirik. Reklamlar var, reklamlara da gedirik, reklamlara da eləyirik. Kimlerse reklam eləmək istəsə, əlaqə saxlayar, nömrəm burada var. Biz gedib reklam da eləyirik. Geçen sizler için Susanın əl işini çekeyim, əl işini görsədək. Bəli. Yay olandan sonra çətin olur da, yani biraz adam da çox olur. Varsa əgər belə təmir olmayacaq samovar gətirərsə ustanın yanına, inşallah usta sizin için təmir edir, Allahın köməyi ilə verərsə. Çünki yayda nə üçün deyir, biraz çətin olur. Hava isti olur, özü də odun qırağında olur. Ona görə hani həm ürəyi sıxılır, həm hava istiyi, həm bir odun istiliyi bir çətin olur. Ona görə işdə nə qədər belə bu vaxtı nə qədər gətirsəz. Həftə neçənci günlər buradasın? Həftənin hər günü, ikinci ya birinci günü çıxmaq şərtilə. Hər gün. Həftənin 7 günü bazardadır. İnşallah gələrsiniz bazara. Düz bazarın içindədir. İndi yeri də göstərəcəm ətraflı sizə hardan gəlmək lazımdır. Bak göstereyim size. Bak bu taraftan da gelirsiniz. Bak bazarın içinde bu. Yani əməli başlı görsədirəm. Daninin de yeri haradadır siz için. Bak görürsünüz. Düz bazarın içindədir. Qıraq tarafta. Nömrəsini de size görsədirəm. İnşallah əlaqə saxlayarsınız. Ne lazımdır? Gələrsiniz inşallah. Buradan elde eləyə bilərsiniz. Burada yekə bir dənə güldan var. Güldan gedir də bu abibi. Neçə dedim bunu? Axırı 30 manat. Axırı 30 manat. 30 manat deyir bunu. Gəlib sabunçu bazarından bunu əldə edə bilərsiniz. Bunlar misdir yoxsa? Neçə idi bunlar? O qazan neçə idi? Qazan 60-a. 60-a. Aş yüzən? 40 manata. Bu məcmi neçə idi bəs? Misdi nədir o? 30-dur. O da misdi, hə? 30 manat? 30 manata. Bax, halva üçün, zat üçün, eləmək üçün bu mis məcmələr gəlib inşallah bazardan əldə eləyərsiniz. Burada qazan, balaca qazanlı, böyük qazanlar da var. Hə, yağır yenə. Bunlar neçə idi bəs? Onlar da 60-a. 60-a. Üçü bir yerdə. Təzədirlər. Təzədirlər də, üçü bir yerdə. Sonra xurustal qablar var. Burada xurustallar neçə idi bəs? Hər qiymətə var da. Bəli, tonunkulardır. Ha, onlar neçə idi? Bu iki dənəsi var ona. Cütü 70 manatdır. Burada 3 dənə qab var. Bu qablar neçə idi? Qazandı da o, ha? 40 manatdır. O çanik neçə idi? 20 manat. 20 manat. Yəni inşallah sabun çubazanda bablar. Bu stəkan romkalar neçə idi altıdansı? 20 manata verir. 20 manata. İnşallah gələrsiz sabun çubazandan sabah hava yaxşı olsa bazardan bunları əldə edə bilərsiniz. Ona görə bazarımızda da sizler için çekilişler edilir, inşallah paylaşırıq. Bunları da yine görsədim. Bu Madonnalar neçədir? Madonnalar 80 manata. Bəs bu ağlar? Ağlar 40 manata. 40 manata. Hayır, zayıf, çok zayıfçilidir. Hava yağış yağır diye ona göre yine deyirəm. Bazar biraz zayıfçilidir. İnşallah biz video çekilişini sonlaştırırıq.
İnşallah Allah'ın köməyinlə sabah hava yaxşı olsa gələrsiz inşallah əldə edə bilərsiz. Hava belə olsa heç bazara gəlməyə dəyməz sabah. Çünki boş işlə gəlib istə alıb gələrsiz. Burada var mis məzmələr var. Mis məzmələr neçədir? 45 də var, 100 də var. Yaxınlaş bir dənə zəhmət olmasa bura. Mis məzmələri istəmişdiniz paxlavalar üçün, halvalar üçün. İnşallah satış nömrəsini deyəcək, nömrəsini oradan götürüb mis məzmələri əldə edə bilərsiniz. Nömrəm nə səsləndir? 050. Gətirin mənə. 349-35. İnşallah əlaqə saxlayarsınız, mis məzmələri əldə edə bilərsiniz. O yekə mis qazan neçədir? O 50 litrdir. 50 litrlik, o neçədir? 200-ə verirsən, razılaşarsınız. Allah bazarını versin. Samovarların da bir dənə qiymətində nə vaxtda usta? 160 var, 200 var. Hər qiymətə var. Allah bazarını versin. Allah bazarını versin. Burada var belə servis var. Bu servis neçədir? Bu servis neçədir? 100 manat. 100 manat? Nə təsən, vəziyyət necədir? Gizlənmişsən orada. Cəlb inşallah bu servisləri də buradan bazardan əldə edə bilərsiniz. Bazarın vəziyyətini göstərirəm sizə, çünki yağış da var, yenə deyirəm, ona görə zəifçilikdir bazar. Burada da samovarlar var. Burada sabunçu bazarında 5 litr, 7 litrə qədər bir də misdən olan samovar var. İndi olan qiymətləri sizdə sualımız bir-bir soruşarıq. Qardaş öz dostadır, Zabratda da yeri var. Salamünaleyküm. Neçə litrdir bu? 5 litr. Neçədir? 140 manat? 140 manat. 5 litr də var. Bu da 5 litrdir. Bu da eyni qiymətdir. Bu da eyni qiymətdir. Yəni bunların lülələrin hamısı var. Elə bilmir ki, bunların lülələri yoxdur. Çünki bunları qoyub ki, yəni, əl atıb götürüb aparıb getməsinlər. Bu neçədir? 3 litr də bu? 4 litr deyil. 4 litr. Bu 110 manat. 110 manat. Bunlar da 5 litr. Bana deyirəm, bu tokdan pervod olub, yoxsa necə? Tokdan pervod olub da, şey, deyirəm də bu 4 litri çətin məsələdir. O da onlar da olub, bunlar da. Bunlar neçədir bəs? 140. Bu 140, bu da 5 litrdir. 140 manata. Bax görürsüz, armududur bu. Armudu tezgah, açıq tezgah. Armududur 140 manata. İnşallah nömrəsində yerləşdirərəm siz üçün. Videonun ortalarında olacaq. Əlaqə saxlayarsınız, nə samovar lazımdır, əldə eləyərsiniz. Təmir də var. Bu da 140 manat. 140 manata. Maşallah 140 manatlarımız yanbayandı. Bu da 5 litrdir. Bu da 5 litrdir. Bunu birinci zəhmət olmasa? 8 litrdir. 8 litrdir. Qədim samovar. Qədim samovar. Neçədir bunun qiyməti? 350 manat. 350 manat. Bu bana ne deyirəm? Bir də zəhmət olmasa açıqlamasını verərsiniz də. Bunun təmiz misdanı olur yoxsa olmur? Yox, yox. Olmur. Çünki əriyib tökülə bilər ona görə. Ümumiyyətlə misdan olsa bu zəhərləmə verər. Zəhərləmə verə bilər. Latundan qarışıqdır da, hə? Yox, sırf latundur. Sırf latun, hə. Bir də saçın özündə də işləyiniz, təmiz mis olmur, aldanmır neçə kimi. Əldə düzəlir, samadel. Samadel. Zavod buraxmıyor. Zavod buraxmıyor. Bu neçədir bəs? O da 140 manat. Bu da, bu da 5 litrdir, ha? 5 litr. O 2 dənələr isə 7 litr. Bu 2 dənə 7 litrdir. Bunlar neçədir bəs? 170 manat. 170 manata. O balaca neçədir bəs? 80 manat. 80 manat. O neçə litrdir? 2 yarım. 2 yarım. Bu ince təmiz odun samovarıdır. Yəni tokdan pervud olan deyil. Bu da tokdan dönmədi. Az bu 2 dənə qızılı. Bunlar da tokdan dönmədi. 80 manat. 80 manat ha. Yerlərini göstərəcəm sizə. Təmiz odun samovarı kimidir. Düzətiblər. Gülüb gülüb.
İsteyen o samavarlar var. Cezli samavarlar da var. Barış verenler gelmiyor. Bak yani o, ha, bir tane zahmet olmasa. Temizliyorsunuz odun samavarı kimdi? İçini düzeltirler. İnşallah gelip elde edebilirsiniz. Bu burada hepsini. Yani daha obrileri göstermeye ihtiyacı yoktu. Çünkü yani bir ikisini göstermedim, obriler de öyle boyun kimidi. İnşallah ne lazımdı? Alaka saklayarsınız, nömrəsini yerleştireceğim inşallah. Ustanın özünden danışarsınız. Bir daha zahmet olmasın nömrəndən. 070 392 992 99 94 99 94. İnşallah alaka saklayarsınız. Ne lazımdı elde edebilirsiniz. Başlığın neler nömrəni? 070 070 tane. Bazar olsun. Sağ olun.